Salam versəm rüşvət deyildir deyə. Alarsınız mı bu rüşvətxorları ölkəsində, ey cümlə əhali? Bu meyran verilişinizdir siz. Ekranlara yaxın əyləşin. Bugün sizə Soçi gözəli seçilən və erməni qızını Bakıya gətirən ölkənin qızıl biznesində önəmli pay sahibi olan kazino və qumar düşkünü olduğu deyilən, qucağında yeniyetmə qızlarla kef məclisləri düzənləyən, paytaxtın mərkəzində binanın bir mərtəbəsini tamamilə alan dəbdəbə ikonası Şöhrət və Sular kralından danışacağıq. Sizə təqdim edəcəyim pul baronu təsadüfən Don Corleone və Dənizlər kralı adlandırılmır. Quruda yerlərin kralı varsa, dənizdə isə qüdrəti ilə suların kralı, indi sizə təqdim edəcəyimiz şəxs Qüdrət Qurbanovdur. Qurbanov Nəqliyyat, Rabitə və Yüksək Texnologiyalar Nazirliyi yanında Dövlət Dəniz Agentliyinin direktorudur. Qurban demişkən, bu günlərdə Qurban Bayramı günlərini yaşayırıq. Bütün millətimizi bu müqəddəs bayram münasibəti ilə təbrik edir. Bol ruzi, bərəkət, azadlıq və səadət arzu edirəm sizlərə. Uca Allah kəsilən qurbanları qəbul etsin inşallah. Kanal 13 izləyirsiniz. Studiyada Arzu Sayadoğludur. Bu dəfəki buraxılışımızda girişdəki təqdimatdan da izlədiyiniz kimi suların əfəndisi olaraq tanınan, əmlakı ilə qitələrə və ölkələrə meydan oxuyan Dövlət Dəniz Agentliyinin rəhbəri Qüdrət Qurbanovdan, yəni GQ-dən danışacağıq. Varidatı ilə okean sularını belə lərziyə gətirən, dənizlərin marşalı olan Qüdrət bəy üçün milyonlar onun əlində balaca oyuncaq, flüger cihazı kimi bir şeydi. Fakt Info, Nuh Az kimi bir çox yerli mətbuat saytlarında yazılan xəbərlərdən aydın olur ki, adamın əlinin girmədiyi yer yoxmuş sanki. Dənizçi sertifikatı mı almaq istəyirsən? Ver 120-150 minini, al sənə sertifikat. Bu məbləğə ödəməyənlər? Onlar heç dənizə buraxılmır ki. Bəs siz matros və ya bosman diplomu almaq istəyənlərdənsiz, onun da çarəsi puldadır. 3-5 min. İş orasıdır ki, bu matros o matrosdan deyil. Yəni, dediyim odur ki, matros deyərkən ağlınız yorğana getməsin. Pulu boynuna yükləyərcəsinə başqa fürsət verilməyən və çarəsizcə 5 mini ödəməli olan şəxsin alacağı vəsiqə sürücülükmü, yoxsa minicilikmü vəsiqəsi olacaq, o ayrı bir məsələdir. Dönürük Xəzərdə milyonları ilə lövbər salan dəniz anası, daha doğrusu dəniz atası Qüdrət Qurbanovun öz fəaliyyətlərinə. Göyərtəsində qızıl biznesi, çoxsaylı mülkləri, xarici ölkələrdə əmlakları, qucağında isə yeniyetmə qızlar olan Qüdrət Quliyev akvatoriyasını geniş tutan məmurlarımızdandır. Onun intimatika maceraları, biznes sərgüzəşləri dağlar, dərələr aşır. Dalğaları, tsunamiləri geridə buraxacaq qədər adlayıb. Bu dəbdəbə və şöhrət azarı onu əməllicə cuşa gətirib. Adam kazinoların daimi müştərisinə çevrilib. Qüdrət sahibi olan Qurbanov ölkədən daşıdığı pullarla Bolqarıstanda 41.500 avro, Londonda 19.000 funt, Aralıq dənizinin mirvarisi, işıltılı çıl-çıraqlı gözəlliyi ilə zənginliyi və baronluğu gözlər önündə canlandıran Monte Carlo'da De Pare kazinosunda 1 milyon dollara yaxın, Çexiyada Pub kazinosunda 25 min avro ucuzu. Mətbuatın yazdıqları bunlardır. Əməlləri və əmlakları ilə qürrələnən plutokrat Qüdrət bəy, kazinoya gəlmişkən buradan bir böyük villa da alım deyərək Monte Carlo'da offshore şirkət qurur. Offshore şirkət və sahəsi 2000 kvadrat metr olan villa alır. Bakıda deyil, Monte Carlo'da 2000 kvadratlıq. Var dövlət akvariumunun yelkəni qitələri aşan Qüdrət Qurbanovun, yəni GQ-nin biznesini drenajlama, qurutma çalışmalarını isə qanunu mühafizə etməkdən sorumlu olan qurumlar nədənsə ertələməyə alıblar. Ünlü dənizçinin qanun keşikçilərinin qarşısında Lima bayrağı qaldıracaq günü səbirsizliklə gözləyirik. Oğluna 100 minlik dəbdəbəli toy çaldıran baş dənizçinin lüks həyatı dillərə dastandır. Bir jurnalist olaraq illərdir strateji rəhbər vəzifədə çalışan bu şəxsin nə zamansa jurnalistlər üçün mətbuat konferansı düzənlədiyini görmədim. Müsahibələrinə gəlincə isə deyə bilərəm ki, onların sayı qırmızı kitaba düşəcək qədər azdır.
Əsirlər itirdik illər içində, qanqallar bitirdik güllər içində, çaqqallar dolaşır illər içində, aslanlar, pələnglər daş qəfəsdədir, Bakının dərdi var, Bakı xəstədir. Rəhmətlik Pünhan babamız illər öncə dəniz sahilində yerləşən Bakının min bir dərdinin olduğunu qələmə almışdı. Onların bir çoxusu isə dəniz tullantılarının meydana gətirdiyi problemlər, kimyasallar, su çirkliliyinin yaratdığı fəsadlar və digərləri. Elə Xəzərin də min bir dərdi var. Hasarlanmasından, ekolojik çirklilik problemi, içindəki heyvanların ovlanması kimi hər nə qədər bu işə Ekologiya Nazirliyi bağlantılı olsa da. Dəyərli seyircilər, materialı sizin üçün hazırlayarkən Dəniz Administrasiyasının saytına girdikdə bir dənə belə hesabat görmədim. Dənizçilik sektoru, Azərbaycanın aldığı gəmi alışları, dəniz ticarəti, ölkəmizdə Dənizçilik Agentliyinin Azərbaycan hərbi dəniz qüvvələrinə verdiyi müsbət töhfələri, dəniz turizminin inkişafında və iqtisadi daşımalarda bu qurumun rolu və s. ilə bağlı bir dənə hesabat görmədim. Hətta administrasiyanın rəhbərinin öz şəxsi tərcümeyi halı belə qurumun saytında yerləşdirilməyib. Acınacaqlısı burasındadır ki, 60-dan çox yaşı olan, nəinki saytda, vəzifələr üzərinə vəzifələr alan Qüdrət Qurbanovun heç bütövlükdə Google-da axtarış sistemində, yəni bir dənə portreti ilə bağlı geniş tərcüme halı yoxdur. Özünü cəmiyyətdən və mətbuatdan bu qədər gizli tutmaqdan nə maraq var ki? Kripto insan olmağın komfortu qədər şübhələri də var, yəni dediyim budur. Ölkəmizin yerli və beynəlxalq dəniz limanları haqqında izahat almaq, dövlət bayrağı altında üzən minə yaxın gəminin taleyini sormaq xalqımızın doğal haqqıdır. Ağdamdan, adamdan haqlı olaraq sormaq istəyirsən, dəniz nəqliyyatında dövlət siyasəti, strategiyası nədən ibarətdir? Həmin limanlara neçə qanunsuz müdaxilə olub? Neçə gəmimiz təcavüzə, hücuma, hədə-qorxuya məruz qalıb? Bilinmir, yoxdur hesabatlar. Ölkə olaraq qlobal dəniz rabitə və sularda hərəkət etmək sisteminə qoşulmuşuqmu? Bununla bağlı Qüdrət Qurbanovun və cavabdehlərinin bircə dəfə belə geniş izahat verməməsinin səbəbi də naməlumdur. Üstəlik, dəniz taksi biznesinin qaranlıq taleyi necə? Ancaq bunun yerinə Qurbanovlar ailəsinin üzvü, yəni Qurbanovun oğlu Orxanın İstanbulda Trump Tower binasından sahəsi 300 kvadrat metr olan bir mərtəbəni 4,5 milyon avroya tam aldığı iddia olunur. Ailə həmçinin qızıl biznesində də önəmli paya sahibdir. Mətbuatın yazılarında bu işdə dənizlər kralına onun qardaşı, oğlu və köməkçisinin yardımcı olduğu qeyd edilir. Biznes administralının pulu o qədər böyükdür ki, Türkiyədəki bizneslərini Şərqi Avropaya köçürməklə bağlı yazılar da dərc edilmişdi mətbuatda. Burada nə demək yerinə düşür? Bağı aldın, evi aldın, amma doydun demədin, qoymadın heç mənə bir metrə qala, nalı bala. Neçə indi imarətlə, ticarətlə duruşun, gedmisən sən qabağa, mən də dala, nalı bala. Xəzərə çəkdin hasar, ruhuma qoydun gömrü, mülkü tikdin məni saldın kanala, nalı bala. Qərbdən şərqə kimi hər yeri zəbd eyləmisən, keçmisən indi cənubdan şimala, nalı bala. İçəri şəhrimizin hər daşı bir tarixdir, çəkmisən tarixə importlı mala, nalı bala. Nə əcəb qız qalasından xəbərin yoxdur sənin, al onu sal adıva qoyma qala, nalı bala. Allah baba Pünhanımıza rəhmət etsin, tam da bu təfəkkürlü həyat tərzi olan hər yeri zəbd edən gözdoyulmaz məmurları təsvir üçün qələmə aldığı şeiri səsləndirmək yerinə düşdü sanıram. Yeri gəlmişkən çox milyonluq mülklərə, əmlaklara, biznesə sahib olan şöhrət pərəs Qurbanov 21 oktyabr 2019-cu ildə dövlət başçısı tərəfindən şöhrət ordeni ilə təltif edilib. O, Dövlət Dəniz Agentliyinin direktor vəzifəsinə 2018-ci ilin iyun ayında dövlət başçısının sərancamı ilə təyin edilib. Bir vəzifə azmış kimi dəniz atası, həm də Azərbaycan Yelkənli Qayıq İdmanı Federasiyasının da prezidentidir. Yadımdadır, erməni Nikol Paşinyan da prezidentliyə YELK partiyası üzərindən gəlmişdi. O YELK ayrı, bu YELK ayrı deyə bilərsiniz. Qüdrət bəy qızbazlıqla yanaşı
Qızılbazlığından da geri qalmır. Onun qızıl biznesinə girişməsi ilə bağlı ölkə mətbuatında məlumatlar yayılmışdı. Həmin məlumatlarda vurğulanırdı ki, Dəniz Agentliyi rəisi qızıl biznesinə girişib. Hətta onun bu biznesini Türkiyəyə köçürməsi və orada bu işlərə yaxınlarının nəzarət etməsi qeyd edilirdi. Xəzər dəniz gəmiçiliyinin, elə həm də gəmiriciliyinin vasitəsi ilə qazanılan milyonlar, bax, beləcə xarici ölkələrə daşınır. Bu qədər var dövlət xanədanlığından sonra Qüdrət Qurbanovu Meduzalıq dəniz anası, daha doğrusu dəniz atası adlandıra bilərik bəlkə də. Gəlin sizə bir az da burada mənəm, Bağdatda kör xəlifə. Daha doğrusu suda mənəm, quruda kör xəlifə təfəkkürünə sahib olan dəniz şefinin əyləncələrindən danışım. 60-dan çox yaşı olan Qüdrət Qurbanovun yeniyetmə qızlarla iş-işlət məclisləri, əyləncələri tez-tez baş tutur. O, məmurlara məxsus yaxtalarda əyləncələr təşkil edir, hətta onun məşhur məmurlardan biri ilə tez-tez Rəşid Behbudov küçəsindəki yeni tikilən binanın 15-ci mərtəbəsindəki evdə iş-işlət məclisləri təşkil etdiyi də bildirilir. Yerli mətbuatımız yazır ki, Qurbanov həmin binanın 15-ci mərtəbəsini tamamən alıb və özünə gizlin görüş yerinə çevirib. Yazılan xəbərlər arasında Qüdrət bəyin oğlu Orxan Qurbanovun da xarici vilayətlər, yerlər, mülklər alaraq özünə model qızlar axtarışına çıxması sərgüzəşləri yer alıb. Balası atasına bənzər, burada deyiblər. Model qızlar ey özdə. Ümid edirik ki, Qurbanovun dənizçilik termini ilə desək, bu əməllərinin qarşısını alacaq triumlar dövlət aparatı tərəfindən yerləşdiriləcək. Qeyd edim ki, Dənizlər Kralının keçmiş Milli Təhlükəsizlik Nazirliyinin şefi Eldar Mahmudovla dostluq əlaqələrinin olduğu da bir çoxlarına mətbuat vasitəsilə məlumdur. Bilirəm, aranızda atı atın yanına bağlarsan, həm rəng olmasa da həm xasiyyət olar deyənləriniz olacaq və ya dostunu göstər, deyim kimsən ifadəsini də xatırladanlar tapılacaq. Ancaq biz bu anda düşmənləri deyil. Xalqa, onun övlədlərinə, büdcəsinə qənim kəsilənləri tapmağın peşindəyik. Qüdrət Qurbanovun qanunsuz əməllərinin qurbana çevrilib, çevrilməyəcəyini isə qanun və zaman qiymət verəcək. Dəyərli izləyicilər, bu merak verilişini izləyiriz. Verilişimiz yekunlaşmaq üzrədir. Kanal 13-ün efirində daha maraqlı proqramlar, verilişlər sizi gözləyir. Sizdən önəmli bir xahişimiz olacaq ki, bax bu videonu bəyənib paylaşasınız və əlbəttə ki, fikirlərinizi yazaraq bizə dəstək olasınız. Studiyada Arzu Sayadoğlu idi. Gələn verilişlərdə görüşənədək.